Yəni biz insanlar təkfir etməklə mükəlləf yemişik. Yəni biz dilimizi yaşamadıqsa təkfir etməliyik insanları belə kölgə, bayda, orada. Birək. Allah haqqı olsun. Yəni qardaş soruşur ki, biz təkfir etməklə mükəlləfikmi? Vallahi billahi tallah. Heç kimdən soruşulmayacaq ki, sən falan kəsi niyə təkfir etmədin. Əksinə sən təkfir etsən, ondan soruşulacaqsan. Bax, boyaq qayda gətdik biz. Əl astu fi haqqillah musamaha. ولا اصل في حق المخلوق مشهحه سن kiməsə kafir deyəndə kiminsə haqqına girirsən o haqqını səndən istəyəc deyəcək mən kafir deyildim sən mənə kafir dedin amma kiməsə kafir deməsən hətta həmin adam xalis kafir olsa belə sən Allahın haqqına girsən Allah sənə bağışlaya bilər görsən el astu fi haqqillah musamaha Allah bağışdır öz haqqını ya ibn adam innaka ma da'awtani wa rajaftani وأغفر لك على ما كان فيك ولا أبالي يا آدم oğlu əgər sən mənə dua etsən və duanda ümid etsən günahlarını qəlbinə gətirərək dua etsən ümid etsən yağfaru laka ala ma kana fik səndən nə baş verirsə bağışlayaram və la ubali heç fikir də vermərəm subhanallah Allah öz haqqını bağışlayır və sonra nə deyir ya ibn adam لو بلغت سنونك عنان السماء Ey Adem övladı, günahların göyün buludlarına qədər çıxsa, sonra məndən bağışlanma diləsən, səni bağışlayaram. Sonra nə deyir? Ey Adem övladı, əgər günahların yer dolusu boyda olsa, sonra mənə bax, mənə heç bir şey şərik qoşmadan gəlsən, deyir, o qədər məğfirətlə gələrəm. Allah bağışlayır uzaq, amma məxluqun haqqı barədə nədir? Əsl olan müşəhhə, haqqını istəyəcək. Bax, başqa hədisdə Peyğəmbər sallallahu əleyhi vəsəlləm nə deyir? Deyir ki, "Taqnul mu'min bil kufr ki qatlih." Yəni müəmminə küfrünə ittiham eləmək, kimək, demək ki, əməmin orada müsəlman qəssi olunur. Müsəlman hər halda, yəni bir adam özünə müsəlman deyə bilirsə, küfr, kafir deyirsənsə, birdən o müsəlmandsa, onu öldürmüş kimisənsən. Vallahi öldürmüş kimi günahla qiyamət günü gələsən. Yəni bax, la'nul mu'mini bil küfur qatlihi. Yaxşı, burada möməndir, bəs biz niyə görə müsəlman deyirik? Deyək ki, mömînlə müsəlman sözləri ikisi bir yerdə gələrsə, bil ayrılır, ayrı-ayrı gəlirsə birləşir. Burada mömin yəni həm də müsəlman qəssi olunur. Aydındımı? Bax, təkfir eləmək üçün təkfirin şərtləri var, maneələri var. Gərək o insan bilməlidir o elədiyi bir şeyi. Yəni o küfrə düşən insan səbəb olmalıdır. Birincisi, yəni ittiham olmaq üçün. Yəni səbəb nədir? Onun küfr etməsi, şirk etməsi. Hansı ki, dindən çıxaran bir əməli etməsi. O əməli etdi bu səbəbdir. İkinci baxmayaq şərtlər bilir qəsdlə edib üçüncü ikrahla edib e, ixtiyarla edib yoxsa yox. Yəni bilirdimi o elədiyi küfrün küfr olduğunu bilirmi? Əgər bilmirsə el-ilmu la yasharu el la yazam qabl al-ilm. Şəriət elimlən qabaq mülazim deyil. Əgər bilmirsə necə ondan çəkinsin? Necə bilir ki bu küfrdürdü? Ayşə rədiyəllahu anha bax. Peyğəmbər sallallahu əleyhi və səlləm evində idi. Allah Resulullah sallallahu aleyhi ve sellem deyir ki: "Ey Aişə, sən mən sən mənə xəbər verirsən bu barədə, yoxsa qəlbləri bilən Allah mı xəbər verir?" Deyir ki: "Ya Resulullah, Allah Teala qəlblərdə olanı bilmirmi ki?" Aişə radiyallahu anha bilmirdi ki Allah Teala qəlblərdə olanı bilir. Bu etiqad küfr etiqad əslində. Amma Aişə radiyallahu anha bilmirdi bu barədə. Onun gördüyü kafir də olmadı. Əgər kafir olsaydı, sən üzür görmürsən. Sonra da peyğəmbər sallallahu aleyhi ve sellem deyərdi ki: "Sallallahu aleyhi ve sellem, ya Aişə, sən indiyə qədər müsəlman olmamısan." müsibət vallahi müsibət delələri var müsəlman bir dənə küfr eləyir bir baş ona kafir deyir bu cəhalətdir bu elm deyil və ikinci o baxmasan bəlkə xata ilə deyib üçüncü baxmasan hə, həqiqətən ixtiyarla eliyib yoxsa ona təcziq var onların da əksi mənalərdir əgər elm yoxsa deməni var cəhalət var cəhalət varsa demə təkfir eləmək olmaz kafir demək olmaz hökmdür də bax qayda var əhlüs sünnə və cemaat Əhkamlar la tətbiqə olaraq şəxslərə illə bitamam şurutu və intifai məvanəhi. İki şərt e, hökmlər bir kəsin üzərinə verilmir, tamamlanmır. Şərtlər tamamlanmalı, məniyyələr aradan qalxmamış. Bu şərtlər yoxdursa onu təkfir edirsən, onlar eləmir. Vəsə əhlüsünnəyə mukhalifsən. Bax bir hədis deyəcəm, Usaman rədiyallahu anh hədis. Bu hədislə qəlbin rahat olsun təkfir məsələsində. Bax deyir ki, Usaman rədiyallahu anh Döyüşdə görür ki, bir nəfər müsəlmanları öldürür. Ona çatdır, onu yığır, buna çatdır, bunu yığır. Əfsanə deyir ki, üstünə getdim, onu yıxdım yerə. Və onun öldürmək istəyəndə dirkilər ilə Ələhəllah. Hey, Usamə rəziyallahu tərəddüd elir, sonra vurur, öldürür onu. Və sonra gəlib peyğəmbər sallallahu əleyhi və səmm qəlbinə şey düşür, səhabənin ki, deyəsən düzələmər. Gəlib Allah rəsulullah sallallahu əleyhi və səlləmə deyir ki, Ya Rasulullah, "Uman la ilallah" dedi, mən də onu öldürdüm. Dey başqa rivayətdə gəlir ki, artıq Usamə deməmişdən qabaq o o qədər əzəmətli bir şey eləmişdi ki, yəni o qədər e, düzgün hərəkət eləməmişdi ki, ona səhabələr çatmışdı. "Ya Rasulullah, Usamə la ilallah deyən kəsi öldürüb." Fikir və səhabələr də "La ilahullah" deyən, özünü İslam'a nisbət edən kəsə nəsə eləmək əzəmətli bir şeydir. Dedi ki, "Ya Rasulullah, Usamə rədiyəllahu" baxın qaydaya fikir verin bu hadisədən çıxan. Deyir ki, o qılıçdan qorxaraq dedi. Deyir ki, sən onun qəlbinə yarab içünə girmişdin, hardan bilirdin deyir. İndi qaydaya bax, qayda. Bax, kim bu qaydanı fəhm eləsə, heç vaxt təkfir eləməz özünü İslam'a nisbət eləyən kəs. Deyir ki, Allah Resulü sallallahu əleyhi və səlləm Usaməyə qarşı çıxdı. Nə də o müşrik idi, müsəlmanlara qarşı döyüşürdü. Ona kafir deməkdə Allah Rasul sallallah isəm qarşı çıxdı. Qayda necədir? Əgər bir kəs kafirdisə. İslamında şübhə yarandı. İslamında şübhə yarandı. Allah Rasul sallallahu aleyhissellem qoymadı onu təkfir eləməyə. İslamında şübhə. Nəyin ki insan müsəlmanam deyir, küfründə şübhə yaranır. Daha layiqdir ki sən onu təkfir eləməyəsən. Deməli Allah Rasul sallallahu aleyhissellem yolu ilə gedirsənsə, iddia edirsənsə Ki mən Allah Resulü sallallahu alayhi ve sellemin mənhecindəyəm təkfir məsələsində. Onda gəl Usama hədisi. Ya sən bu hədisdən irad eləməsən, üz döndərməlisən. Ya da ki sən yəni, yəni nəfsinə getməsən. Ya da ki tabe olursansə təkfir eləmə. Bax, Nisa surəsi 34-cü ayədə. Orda Allah deyəndə cihada çıxmışdılar sahabelər. Bir nəfər onlara salam alaykum deyir. Deyir mən müsəlmanam öldürürlər onu. Allah təalədiki özünə müsəlman deyən kəsi öldürməyin, kafir deməyin ona. Birisi özünə müsəlman deyir. Quranın sünnənin mənhaci odur ki, o adam dini salamatdır, namusu salamatdır, qanı salamatdır. Sən necə ona kafir deyirsən, subhanallah. Hansı elmdir bu? Hansı hansı peyğəmbərin gətirdiyi idi? Hansı sahabənin e, sünnəsidir bu? Kimin gətirdiyi idi bu? Bu cəhalətdir vallahi. Belə eləm olmur. Sə əksinə ona küfrdirsən, demə nə olacaq? Öldürmüş kimi olacaqsan. Və ondan sonra o səndən haqqını istiyəcək. Deyəcək, kafirdimisən mənə? Havalı görmüsən məni? Namusuma hal görmüsən? Qanıma hal görmüsən? Malıma hal görmüsən? Kafirdimisən mən? Amma deməsən, heç sən bundan məhsul da deyilsən. Bir dənə hədis, bir dənə ayaq gətir, qoy ki ortada. Deyəndə ki, bax, kim ki kafir demir ona nə var? Ona falan falan əzab var, falan hüccət var. Əksinə Niyə özünə yükləyirsən Allahın sənə yükləmədiyi şeylə? Biz hökmləri bilməliyik, etiqadı bilməliyik, müsəlman nəyə görə? Ona görə ki, onu bilək özümüz düşməyək. Çəkindirək, öyrədək. Bax Allah Teala Quranda nə deyir? Deyir ki, rusulan mubəşşirin və munzirin lə allə yəkunə lə allə yəkunə lin-nəs aləllahi hüccətun bə'dər rusul. İbiz rasullar göndərdik ki, müjdəliyan xəbərdar edən ki, insanların Allah'a qarşı hücətləşməsi qalmasın. Yəni biz başqa ayədə ki, biz risaləti göndərib haqqı başa salmamış əsap vermərik. İnsan başa düşmür, bilmir o küfrdür, nə tərləsin. Günah bizdədir ki, onlar küfrə düşürlər. Dəvət eləmək lazımdır. O kafirdir, bu kafirdir. O boyda haqqlar var. Sonra qiyamət gün necə olacaq? Allah təvəssülüm yubu balanı bizdən uzaqlaşdırsın. Ammin. Heç bir yer məsələdə onun deyəndə məsələdə təkbirə. Nə deyir ki, o 7 lə iləyin şərtini yerinə yetirməsə, bu ona fayda vermir. Günlə yüz dəfə gələr ilə in Allah desə, ona fayda vermir. Ha, yaxşı. Çox gözəl. Yəni qardaş soruşur ki, deyir ki, əgər o biz onu deyəndə onlar deyirlər ki, o, lə illahın şərtlərini düzgün bilmir. Mən deyirəm ki, vallahi, billahi tallahi, onu deyən adam heç özü də lə illaha düzgün bilmir. Kisənə dinəm mənə gətir. Ləllanın şərtlərini başa sal. Elm şərtini, inkiyat şərtini, qəbul şərtini, təslim şərtini hamısını mənə izah elə. Dinəm buların fərqləri nədir? Bunlar nəyə tətbiq olunur? Harda lazım olur? Görə biləcəyəm. Vallahi bilmirəm. Mən soruşmuşam. Bax indi burada nə qədər qardaşıq. Onlar da bizim qardaşımız misal üçün. O soruşuram misal. Üçün. Bax inkiyat şərti var, qəbul şərti var. Buların fərqi nədir, qardaşlar? Kim bilir fərqini? Plan var qardaşım. Qəbul internet. İnkiyat boynəymə. Qəbul da qəbul, qəbul etmən. Nəfəq var ular. Və boynəymə qəbul etmək eyni şey deyil, deyilmi? Nə görə ayrılıb burada? Yaxşı, biz hamımız kəfirlər oxunda. Hə? O, onun problemi o deyil. Onun problemi insanlara kəfir demək xəstəlikdir. Heç özü də bilmir vallahi. İndi bunu gəb öyrənəcək, başqa sual verəcəm ona. Baş üstəyəm Şənqər bura hələ, Lə iləllahın bu məsələsinə aid edə bilmirsən yəni. Heç özü düzgün başa düşmüyüblər Lə iləllah. Lə iləllah elə bilirsən ki, təvhid elmi Allahın elmidir. Elə bilirsən ki, ha, bir də hələ iləllah qəbrlərə, pirlərə getmirəm. 7 dənə şərtə öyrəndim ki, aləllahın 7 də əşərti var. Mən muahidəm qutar. Yox, qardaş, Allahın elmidir bu. Uluhiyyət təvhiddir. Peyğəmbərlər buna görə gəlib. Bəs nə qədər təfsilat var məsələdə. Təvhid kitabı yazılıb Şeyh Məzrəhumullah deyir ki, bu kitabı qaytarın oxuyun, qaytarın oxuyun, qaytarın oxuyun. Nəyə görə deyir? Ki, hətta bu elmi yaxşı öyrənəsiz. Alimlər bundan danışdı, həm bərslərlər isə bütün ömrü təvhiddən danışıb. İndi desən bir anlıq latif təvhidi başa düşək. Biz onlara deyirik ki, həmin insanlar ki, qəbul eləyirlər, onlarda mücməl təvhid var. İnsan desəm mən müsəlmanam, yəni rədi tu billahi rəbbən, deyir ki, mən Rəbbdən razıyam, Rəbb olaraq və bilisləm diniyən islamlan din olaraq razıyam və buyu Muhammedə sallallahu əleyhi və səlləm. Deməli bu şahadətdir elə. Şahadətin mənası elə budur. Getdinə peyğəmbərə kimdir? Ki Muhammed sallallahu əleyhi və səlləm. Dirsən dinin nə? Müslümanam, islam dinimdir deyir. De Amma sən deyəsən, yox, sən kəfirsən. Subhanallah. Sən də əsrani sənsən və yaxud mürətə Allahu əkbar. Nətar olur elə. Sahabələrdə belə baş verir bu şeylər. Sahabələr zət-u əmvət deyirlər ki, ya Rasulullah bizim o qonucularımıza as. İc'al lanazatun was kemaluhum zatun was. Bizə ağac elə necə ki buşliklər ağac silahlarını asıb bərəkət diləyirlər, bizi də bərəkət diləyə. Deyirik ki Musa'nın qövmünün ona elədiyini siz mən eləyirsiz. Ya Musa'nın qövmini nəmişdi? Buzovayı bəat elmişdi. Böyük şirk elmişdi. Allah rəsul sallallahu əleyhi və səmmədi ki ey sahabelər, eyil şeydir. Böyük şirkdir bu da. Çünki ağacdan bərəkət diləmək nədir qardaş? Böyük şirk təkcif elədi Allah rəsul sallallahu əleyhi və səlləm. Dedi ki, cəhalət üzrlü deyil. At bir dənə həcis bəst bizə. Bəs nə cavab ver? Əgər onlar kafir olsaydılar, şirkə düşdülər var. Açıq-aşkar şirkə düşdülər. Onda deyər ki, təvhiddə cəhalət üzrlü deyil. Siz dindən çıxmırsınız. İndi şahadəti gətirin, dinə gedin, sonra sizinlə söhbət eləyəram. Amma üzrlü gördü. Əşrədillənin həns anhun hadsi. Boyaq dediyimiz Küfrüydü o söz. Aşağıda Allah yaşayırdı peyğəmbər sallallahu əleyhi və səmm zəvcəsi idi amma elə bilirdi Allah təala qəbilərdə olanı bilmir. Allahın qüdrətindən xəbərsiz idi. Amma bildi, sonra isbat elədi. Başqa hədisdə bax, o kişi nə deyir? Deyir ki, ey Rəbbim sən mənim qulumsan, mən qulum, sənə sən, Rəbb. Qəsd olmur, ona görə qəsdə baxmaq lazımdır. Sonra başqa başqa hədisdə kişi deyir ki, məni yandıran külümü səpələyin, hamı bilir bu hadisə. Şeyxül İslam hətta İbn Qayyim Rəhimullah deyir ki, Bu kişi deyir Allahın qüdrətini inkar etmiş və o küfrləndə ölmüşdü. Bəzən bizdə qardaşlarda işkiyat ödədən yeri var. Deyir bəs küfrləndə ölübsə, cahildisə hətta olunda belə. Cahildisə ona hökm tətbiq olunmur küfr hökmü. Bax bu hədis dəlil də açıq-açıqdır. Bu kişi küfrləndə ölmüşdü. Amma Allah necə etdi onu? Bağışladı. Bəziləri deyir ki Allahdan qorxurdu. Harda qayda var ki Allahdan qorxan insan nə istəsən problemə düşə bilər. Ələ qovarijlat cehannam köpekləri nəyə görə oldular? Allahdan qorxuqları üçün də. Onlarda təkva hissəsi, yəni qorxu onlarda daha çox basır. Yəni daha çox aşağıda olur. Yuxarıda olur. Allahdan qorxurlar amma ümidlə ibadat eləmirlər. Ona görə hamı ki afirdir, böyük günahlar edən kəfirdir. O biz kəfirdir, bu biz kəfirdir. Amma bu kişi nə eləmişdi? İbn Şeyx Ər-Rıstəm deyir, həmişə İbn Qeyyəm deyir ki, Allahın qüdrətini nə inkar Allahın qözü ki, dirilməni inkar eləmişdi axirəti inkar eləmişdi. Axirətə iman nədir? Ha? Altı şəhddən biri. Həmçinin axirətə iman necə bilirik nədir? Öləndən sonra insanlar cəhənnəm əhli cəhənnəmə, cənnət təhlil cənnətə girənə qədər bütün baş verən şeylər nədir? Axirətə iman sayılır. Onlardan sən birinə iman gətirməsən axirətə iman pozulmuş sayılır. Muataziliyə kim kafir deyib? Muatazili qəbr azabını qəbul eləmir. Axirət imanını qəbul eləmir. Kim deyib onlara kafir? Yaxşı, bu kişi deyək şeyxə o səm ki Allahın bəhsini inkar eləmişdi. İnkar elədi halda ölmüşdü amma Allah bağışladı onu. Aydındı mı? Ona görə qardaşlar təkfir zülmətdir. Kafir demək zülmətdir. Özümüz də məşğul olmaq lazımdır. Vallahi, yəni kim böyük alimlər buna çəkinirlər? Çünki bir kəsə təkfir eləmək üçün birincisi o hüccət qaldıran insanın özündə kifayət qədər elm olmalıdır. Və ikincisi sən sual verdiyin suallara o iləm ilə cavab verməlidir sənə. Nəyə görə biz dilik qazi, bax, bu yaxşı məsələdir. Nəyə görə biz deyirik ki, qazi hüquqət çatdıra bilər, başqası yox. Dil ona görə ki, qazi prokurordur, bizdəki olan prokuror misal üçün. Oçuzuru qabaq deyir, cavab ver. Sən cavab verməyə bilmirsən. İltizam edir sənə cavabı. Amma təq ki biri küfrə düşüb, sən də gəlsən ona hüquqət çatdırmağa. Sən ona gəlib deyirsən ki, sən niyə bu küfrəlisən? O deyəcək, sən kimsən məndən soruşsan güdüşünlə məşğul ol. Deyə bilər de, insandı. Deyorsan, kimsə, ne, uzasan, Aa, də insandır. Deyirsən kimsənə gəlmisən? Prokuroruzsan gəlib məndən soruşursan. A, deməli səndə şübhə qaldı. Şübhə qaldı ki, bu adam cəhalət var yoxsa yox. Bu adam onu hansı səbəblən eləyib? Bilib eləyib, bilmədiyi beləyib, xata ilə eləyib, qəsdən eləyib, ikrahla eləyib, ixtiyarla eləyib. Və həkim çatdıra bilmərsən. Aydın oldu? Ona görə biz deyirik qazi eləyib. Aydındımı? Yoxsa ki təkfir bizim dinimizdə də var. Allah Rəsulunu təkfir etdiyimizdə təkfir edirik. Nasranilər bizdə təkfir, Yahudilər bizdə təkfir edirik. Deyirik ki, onlar kafirlərdir. Kimə ki Allah təala nazil eləyib, amma onlardan qeyrisi biz məxsul deyilik ondan. Hətta təkfir ictihadi məsələdir. Əgər bir alim, bir qazi, bir nəfəri hüccət çatdırıb təkfir elədisə, şərtdir ki, obisi qazi də onu təkfir eləsin yəni. Çünki bu ictihadi məsələdir. Onun ictihadına görə bu küfr edib bu düşüb ona, obisinin ictihadına görə düşmür. الله في رضاه الله سبحانك اللهم وحمدك أشهد أن لا إله إلا أنت أستغفرك أطول